Nərmanov Tibb Mərkəzinin ümumi cərrahı tibbi üzrə fəlsəfə doktoru Anar Mehdiyev işdən çıxarılıb. İqtisadiyyat azı istinadən xəbər veririk ki, bununla bağlı mərkəzin direktoru Fazil Alməmmədov əmir imzalayıb. Anar Mehdiyev isə işdən haqsız yerə çıxarıldığını bildirib və məhkəməyə müraciət edib. O, tibb müəssisəsinə qarşı qaldırdığı iddiada işə bərpa olunması və əmək haqqı tələbini irəli sürüb. Nərmanov rayon məhkəməsi həkimin xeyrinə qərar çıxarıb. Həkim Anar Mehdiyev saytı açıqlamasında işdən çıxarılmasının səbəbi anım günü şəhidlər xiyabanını ziyarət etdiyi üçün işə bir saat gec gəlməyə olduğunu deyib. Baxmayaraq ki, bu tarixdə biz işləmirdik, çünki Nərmanov tibb mərkəzi təmirə bağlanmışdı. Dövlətimiz və məhkəmə var olsun ki, mənim xeyrimə qərar verdilər. Məhkəmədə direktorun əmək məcəlləsini kobud şəkildə pozduğu sübuta yetirilib, çünki direktor əmək məcəlləsinin 70-ci maddəsinin ç bəndi ilə mənim müqaviləmə xitam verib deyə həkim qeyd edib. Onun sözlərinə görə, həkimin əsassız yeri işdən çıxarıldığına görə Dövlət Əmlak Müfəttişliyi Xidməti direktora cərimə protokolu tərtib edib və məhkəmənin qərarı ilə Fazil Alməmmədov 1500 manat məbləğində cərimələnib. Qərardan narazı qalan həkim Bakı Apellyasiya Məhkəməsinə müraciət edib. İş hazırda Bakı Apellyasiya Məhkəməsində hakim Fuad Talışinskin sədrliyi ilə araşdırılır. Qeyd edək ki, tibb elmlər namizədi alimlik dərəcəsini alan Anar Mehdiyev Almaniyada və Türkiyədə təkmilləşdirmə kursu keçib.